Axşamınız xeyir. Avqust ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bəzi rayonlarda şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında hava şəraiti əsasən yağmursuz olacaq. Gecə 23-26, gündüz 34-38 dərəcə isti olacaq. Şərqi Zəngəzurda yağıntısız hava şəraiti müşahidə olunacaq. Temperatur gecə 14-18, gündüz 22-26 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə bəzi saatlarda yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 14-18, gündüz 22-26 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın əsasən yağmursuz olacağı ehtimal olunur. Sinoptiklər gecə 23-26, gündüz 30-35 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağıntısız olacağı gözlənilir. Gecə 21-26, gündüz 32-37 dərəcə isti. Dağlarda gecə 15-20, gündüz 26-30 dərəcə isti olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 23-25, gündüz 37-40 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın əsasən yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 22-25, gündüz 33-36 dərəcə isti. Dağlarda gecə 17-20, gündüz 27-31 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-27, gündüz 29-31 dərəcə isti olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 24, gündüz 35 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın.